Şabran rayonu ərazisində geniş bir ərazidə yanğınları müşahidə elədik və yanğının izi ilə Dağbilici kəndinə artıq gəlib çatmışıq. Dağbilici kəndində Bayram müəllimin evindəyik. Çox acı bir mənzərədir. İnsanın evi gözünün qarşısında yanır və sadəcə insan canını götürüb evindən çıxır. Bayram müəllim, keçmiş olsun. Nə qədər ziyandaydı, yangın nə vaxt başladı, nələri müşahidə elədiniz? Buyurun, tamaşaçılarımızla bizlə bölüşün. Gördük ki, hələ o kəndin aşağı tərəfindədir, bir 300-500 metr aşağıda. Kənddən cəmaat orada söndürürlər filan. Biz də burada hər ehtimalı qarşı ehtiyatla palatkanı çəkdik ki, bu tövlənin otların qabağına ki, birdən qığılcım zat gələndə alışmasın da. Elə bunu palatkanı çəkib qutarmışdıq. Bir də gördüm ki, elə bir ki, göydən od töküldü. Oğlan da deyir ki, qonşu kənddən oğlan, deyir ki, od deyil, evimizin altından qalxdı deyir, göyə deyil. Bir də gördüm ki, balkonun qabağında pərdə vardı, qapı pərdə. Pərdə alışdı, pərdə alışdı, buradan bakın yanında da od vardı, odu söndürdüm. Odu söndürdüm, od qarışı, onu söndürdüm. Gördüm ki, balkonun üstündə bələnci pləkən gedib, pləkənin üstü töküldü, od alışdı, balkon alışdı. Balkon alışdı, buradan gördüm mallar mələdi. Gördüm ki, burada alışıb. Qaçdım ki, neyini, dedim, mallar günahdır, ucu balkon yuxarıdan yanırdı. Bayram əmim, təəssüratları bölüşə-bölüşə biz ev istiqamətində gedək, həmin görüntüləri tamaşaçılarımıza şərhsiz təqdim etmə imkanı əldə edək. Buradan iki danamı çıxartdım, odun içindən özüm atlandım, çıxdım körpə balayına, ancaq ki, ikisi qaldı cöngələrim, ikisi yandı içəridir, yəni ki, böyük danalarım. Daha indi, bu da ki, evim, taxıllarım, bir ton taxılım yandı, bir ton burada yandı, iki ton burada yandı taxılım, tökülüb yerə yanandan sonra, bunlar salamət qalıb. Uzun illərdir ömrümü bu evi həsirləmişəm. Təəssüflənirəm ki, bütün televiziyalar bizim evdə qonaq olub. Folklor institutunun işçiləri, alimlərimiz oturub evimizdə iş görüblər, folklordan yazıblar, ənənələri yaşatmışıq uzun illər. Yüzəcən disklərimiz, kasetlərimiz yandı, 74 illik tariximiz məhv oldu. Bütün televiziyalar evimizdə qonaq olub, ancaq siz indi qonaq olmursunuz. Gəlib bu hadisəni çəkirsiniz. Tariximizi təəssüflənirək ki, folklorumuzun bütün çəkilişləri, televiziyaların çəkilişləri, hamısı əsərlər yandı. Onu təəssüflənirəm, çox evlərimiz cəhənnəmə olsun. Tarixi işlərimiz yandı. Bütün alimlər mənim evimdə, bütün folklorun üstünün işçiləri, konservatorların müəllimləri evimizdə olublar, qonaq olublar, folklor yazıblar, folk götürüblər, sertantlar istifadə ediblər, alimlərimiz istifadə ediblər. İndi onlardan bir əsər qalmadı. Bir dənə beynimdə nə qalmadı? Bayram müəllim, biz ərazi ilə bir o qədər tanış edib. Hazırda mən istəyərdim ki, operatorımız Elşad Heydərov həmin görüntüləri şərhsiz təqdim eləsin. Gördüyünüz kimi... O hansı kənddir Bayram müəllim? Qonşu kəndi Qazma Qorğan kəndidir deyəsən. Hə, Qazma Qorğan kəndidir, bazı Sumuğa kəndidir. Onların da ətrafı yanır. İndi evlərdən xəbərim oldu ki, nə dərdir. Keçib Qazma Qorğan kəndidir, Sumuğa kəndidir. Dərənin içində izmara var. Yəni ki, indi bilmirəm də nə vəziyyətdədir onlar. Mümtaz, bizdən çatdıracaqlarımız bunlar idi və biz də çalışacaq ki, digər kəndlərə də baş çəkək, insanlara dəymiş ziyanla tamaşaçılarımızı və sizi tanış eləyək və yanğın söndürmə briqadalarının gördüyü işlərlə sizi ətraflı tanış eləyək.